Əziz vətəndaşlar, bu gün mən sizlərin diqqətinizə çatdırmaq istədiyim məsələ ölkəmizdə son vaxtlar yox, uzun müddətdir dəb halını almış həkim səhlənkarlıqları ilə, həkim səhvləri nəticəsində həyatını itirmiş insanların taleyi ilə bağlıdır. Hansı ki, o insanlardan, o vətəndaşlarımızdan biri məhz bu gördüyünüz Bakının, Azərbaycanın tanınmış, müasir tibbi avadanlıqlarla təmin olunmuş bir klinikasında vəfat edib. O şəxs Sabirabad rayonu sakini, 3 yaşlı, atası 2013-cü ildə avtoqəza nəticəsində həlak olmuş Novruzova Səkinə Samir qızıdır. Gördüyünüz bu qızcığaz 2012-ci ildə dünyaya gəlib. Qızcığazın 2015-ci ildə qəflətən səhhətinin pisləşməsi nəticəsində o ailəsi tərəfindən Bakıya gətirilir. Səkinə xanımın səhhətində yaranan ilkin problemlərin əlaməti onun həddən artıq qızdırma içərisində olması, iştahsızlığı, yuxusuzluğu, qusma hallarının meydana gəlməsi idi. Bununla bağlı ilk olaraq ailə Qarayev adına 2 saylı uşaq xəstəxanasına müraciət edir. Lakin orada qoyulan diaqnoz öz təsdiqini bu xəstəyə uyğun olaraq tapmır. Həmin diaqnoz neyrotoksikoz diaqnozu idi. Bu diaqnoza uyğun olaraq seçilmiş müalicə taktikasına əsasən aparılan müayinə və müalicə öz nəticəsini dəfələrlə vermədiyindən artıq ailənin himayədarı olan Erman Əliyev, hansı ki mən bugün onu burada təmsil edirəm, onun nümayəndəsiyəm və onu da diqqətinizə çatdırım ki, hal-hazırda mərhumun anası və babası ağır xəstəliklərdən əziyyət çəkirlər. Sabirabadda yaşayırlar. Hər dəfə artıq Bakıya gəlib getməyə də bir nə maddi, nə fiziki imkanları qalmayıb. Lakonik olaraq diqqətinizə onu çatdırım ki, gördüyünüz bu mərkəzi Bakı xəstəxanasında iyun ayında Səkinə xanım bura gətirildikdən sonra bir gün içərisində həmin bu mərkəzin uşaq həkimi, həkim pediatr Sevinc Abdullayeva tərəfindən bir gün içərisində bu uşağın vəziyyətinə, səhhətinə görə ona Azərbaycanda hal-hazır ki, əlimizdə olan faktlara əsasən nadirən rast gəlinə ağlasığmaz bir diaqnoz qoyulur, bir xəstəliyin diaqnoz qoyulur. O xəstəliyin adı ailəvi aralıq dənizi qızdırması idi. Bu xəstəliyi həmişə sual olunub, həmişə bizim tərəfimizdə məhkəmə instansiyalarında bu suallar verilib. İstər onların nümayəndələrinə, istər bu barədə bu günləri yanlış ekspert rəyləri verən şəxslərə ki, həmin bu həkim Sevinc Abdullayeva mövcud bu diaqnozu nəyin əsasında qoyub? Axı bu mövcud diaqnoz ailəvi aralıq dənizi qızdırması, elmi dildə FMF adlanan bu xəstəliyi genetik nümunələrə əsaslanır. Genetik nümunələrin, bioloji nümunələrin analizinə əsaslanır. Halbuki o genetik nümunələr əsasında təyin ediləcək bu xəstəlik üçün müəyyən zaman müddəti tələb olunur. O müəyyən zaman müddəti minimum 10 gün, maksimum 30-40 günə bərabərdir. Digər tərəfdən, həmin bu bioloji nümunələri, bioloji genetik nümunələri Azərbaycanda təhqiq etmək üçün, yəni bu işin təhqiqatını aparmaqdan ötəri, bu iş barədə müfəssəl bir qərar verməkdən ötəri, heç bir tibbi laborator şərait və imkanlar mövcud deyildir. Ancaq buna baxmayaraq, tibb aləmində indi qədər görünməmiş bir hal məhz bu günləri hamının tanıdığı, hamının belə deyim, müasir tibbi avadanlıqlarla təhsil olunmuş olduğu bildiyi, inkişaf etmiş olduğu bildiyi bir klinikada biz buna rast gəlirik ki, həmin bu klinikanın özünü savadlı, özünü kifayət qədər öz işində peşəkar hesab edən həkimə Sevinc Abdullayeva bu barədə özünün ehtimalına əsaslanan bir diaqnoz qoyur. Ehtimala əsaslanan bir diaqnoz ola bilməz təbii ki. Bunu istər tibbi savadı olan şəxs də, tibbi savadı olmayan şəxs də çox gözəl bilir. Lakin dəfələrlə verilən suallar, edilən bəyanatlara baxmayaraq, o təkidlə bəyan edir ki, mənim qoyduğum diaqnoz 100% düzgün olmuşdur, lakin burada o ailəni təqsirkar bilir. Ailəni nədə təqsirkar bilir həmin bu
həkim Seymiz Abdullayeva. Bildirir ki, güya ki, ailənin nəsil şəcərəsində uşağın ana nənəsində erməni xəstəliyi olur. Bunu nə ilə bu bəyan edir, nə ilə bunu aşağı çıxarır, hansı faqla? Axı sən heç bir analizlər aparmamışsan, ən azından uşağın anası həyatda ola-ola bu xəstəlikdən şübhələnmə ehtimalın vardırsa, bununla bağlı olaraq sən ilk növbədə ailədən o genetik nümunələri istəməli idin. O genetik nümunələr artıq sənə daxil olduqdan sonra sən onu bu xəstəliyin təsdiqlənməsindən ötəri xarici ölkələrdən birinə göndərilməsini sən təşkil etməli idin. Bu barədə vəsadət qaldırmalı idin xəstəxana rəhbərliyinin qarşısında. Müəyyən prosedurlara burada əməl etməli idin. Ancaq sən nə edirsən? Bir günə ultrasəs müayinəsi həyata keçirilib, uşaqda olan mövcud xəstəliyi görmədiyin üçün müəyyən bir kliniki əlamətlərə görə, hansı ki bu əlamətlər heç bu xəstəlikdə mövcud deyil, o xəstəliklərə görə sən öz maddi maraqlarını düşünərək əlavə tibbi prosedurlara ehtiyac duymadan belə bir qondarma diaqnoz qoyursan, belə bir qondarma xəstəliyi təyin edirsən və bu xəstəliyin üzərində də artıq xəstəliklə bağlı da uşağın üzərində müalicə taktikası həyata keçirdirsən. Hansı ki bu apardığın müalicə taktikası bu müalicə əsasında təyin olunmuş Colchium Dispert adlı preparat həmin bu Səkinə xanım Novruzovanın orqanizmlə nüfuz etdikdən sonra hətta belə deyim, doza miqdarı artıq səviyyədə nüfuz etdikdən sonra onun vəziyyəti artıq get-gedə fəsadlaşmışdır. Onu diqqətinizə çatdırım ki, mərhum Səkinə Novruzova bu xəstəxanadan sonra, yəni bu xəstəxanada bu səhlənkar həkim, həkim səhvinə hətta yol vermiş həkim Sevinc Abdullayevanın əməllərindən sonra onun əməlləri heç bir nəticə vermədiyindən ağır bir şəraitdə ailənin özünün maddi imkanları çətin bir zamanda olduğu bir ərəfədə belə İrana aparılmış. Orada İranda göstərilən diaqnozun orada təsdiqlənməsindən ötəri ailənin nəşi şəcərəsində sağ olan insanlardan, ələ xüsus anadan o qan kütlələri götürülüb Almaniyaya göndərilmişdir. Almaniyadan gələn cavab isə bir daha təsdiqlənmişdir ki, Azərbaycanda qoyulan diaqnozlar, xüsusilə mərkəzi xəstəxanada qoyulan diaqnoz səhvdir. Çünki ilk növbədə orada, yenə də qeyd etdiyim ki, genetik anamnez orada belə deyim, nəzərdən keçirilməli idi, bu bioloji nümunələrə baxılmalı idi. Halbuki ona burada Azərbaycanda baxmaq kimi bir imkan, şərait yoxdur. Bunu nə təsdiq edir? Bunu uzun müddətdir gözlədiyimiz Azərbaycan Respublikası Səhiyyə Nazirliyindən bizim sorğumuza əsasən baş mütəxəssis tərəfindən verilmiş rəy təsdiqə getirir ki, həqiqətən bu xəstəliklə bağlı Azərbaycanda heç bir laborator şərait yoxdur. Azərbaycanda bu xəstəliyə çox nadirən rast gəlindiyindən bununla bağlı heç bir tibbi tədqiqatlar aparılmır. Və sual olur yenə də, sən Sevinc Abdullayeva nəyə görə, hansı biliklər və hansı təcrübə və praktiki hallara əsaslanıb bu diaqnozu qoydun? Axı sən burada məsuliyyət daşıdığını bilə-bilə, üstəlik həkim etikasına öz Hipokrat andıva hörmətsiz yanaşa-yanaşa buna layiqətlik nümayiş etdirə-etdirə bugün həm sən mərhumun ailəsini ittiham edirsən, ona böhtanlar atırsan, onun ailəsi hal-hazırda bu məsələnin, bu problemin, bu itkinin şokundan hələ də ayrılmıyor. Çünki o ailənin yeganə yadigarı idi. Və sən bildirirsən ki, uşağın ana nənəsində erməni xəstəliyi olub və Azərbaycanda bunu Qafqaz xəstəliyi, erməni xəstəliyi kimi də ailəvi aralıq dənizi xəstəliyini bu kimi də yəni tanıyırlar. Bunu sübut edəcək əlimdə heç bir sənə faktın yoxdur. Sadəcə olaraq sən bu gün məsuliyyətdən səni himayə edən şəxslər tərəfindən yayındırılırsan. Mən nəyi göstərmək istəyirəm? Əgər biz bu məsələdə həqiqətən yanlış olsaydıq, biz klinikaya və həmçinin həkim Sevinc Abdullayeva böhtan atmış olsaydıq və həmçinin bu işə ortaq olan, bu cinayət əməlinə ortaq olan insanları yalandan ittiham etmiş olsaydı bugün əlimizdə bu faktlar, bu sübutlar olmazdı. Bakı Apellyasiya Məhkəməsinin qətnaməsini sizlərin diqqətinizə çatdırıram. Baxın, 1 fevral Azərbaycan Respublikası adından Bakı Apellyasiya Məhkəməsində 2017-ci tarixdə qətnamə qəbul edilib. Bu qətnamə Azərbaycan məhkəmə hüquq sistemində analoqu olmayan bir qətnamədir ki, Azərbaycanda vicdanlı, ədalətli olan bir hakim tərəfindən qəbul edilib. Ancaq onun yenə də nəticə hissəsində müəyyən məhdudiyyətlərə yol verdi. O nələrdən ibarətdir? Qısa olaraq
vizual sizə bunu mən göstərim ki, baxın. Bu qətnamədə əks olunur ki, həqiqətən hər iki klinikada qoyulmuş diaqnozlar yanlışdır. Qoyulan diaqnozlar səhvdir. Qoyulan diaqnozlardan sonra ailənin digər ölkələrə getməsi üçün böyük dərəcədə maddi vəsait tələb olunmuşdur. Ailə həm maddi, həm də mənəvi zərərə düçar olmuşdur. Qoyulan diaqnozların səhv olduğunu təsdiq edən bu məhkəmə qətnaməsi həmçinin bununla bağlı olaraq ekspertiza qarşısında bu xəstəliyin əslini araşdırmaqdan ötərə qoyulan suallara da məhz məhkəmə tibbi ekspertizası, patoloji anatomiya komissiyası bu barədə yanlış və saxta rəylər vermişdir. Hansı ki, bu rəylər birbaşa olaraq məhz bugün insanları həm maddi, həm mənəvi sürətdə istismar edən, haqsızlıqlara düçar edən, itkilərə, belə deyim, insanları açıq-aşkarcasına şəst edən klinikanın və səhlənkar həkimin mənafiyinə xidmət edir. Məhkəmə qətnaməsi açıq-aşkar sübut edir ki, ekspert qarşısına qoyulmuş suallara ekspert tərəfindən, ekspertiza rəhbərliyi tərəfindən düzgün cavab verilməmiş və birbaşa olaraq suallardan yayınılmışdır. Ekspertlər nə qeyd edir? Ekspertlər qeyd edir ki, həmin bu xəstəxanalarda, xüsusilə gördüyünüz mərkəzi kimi xəstəxanada qoyulmuş həmin həkim tərəfindən, Sevinc Abulayev tərəfindən öz aləmində, öz ehtimalına əsasən təsdiq edilmiş diaqnoz həmin vaxta görə düzgündür. Həmin vaxta görə düzgün olan diaqnoz anlayışı tibbi ədəbiyyatda mövcud deyildir. Ya o xəstənin səhhətində o xəstəlik mövcud olduğuna görə o xəstədir və yaxud da ki, xəstə deyil. Mərhum nədən vəfat edir? Mərhum bütün bu aparılan yanlış müalicə taktikası, qoyulan yanlış diaqnoz, həkim səhlənkarlığı və daha sonra həkim səhvi nəticəsində onkoloji xəstəlikdən, sinir sistemini bədxasiyyəli şişindən vəfat edib. Hansı ki, bu bədxasiyyəli şiş, yəni onkoloji xəstəlik birinci mərhələdə müalicə olunmaq statusuna malik idi. Müalicə olunmaq dərəcəsi daha yüksək idi. Bunu Rusiyada yerləşən Morozov adına uşaq xəstəxanasının əməkdaşları da oranın tibb mütəxəssisləri də bunu təsdiq edirlər. Həmçinin ekspertiza öz verdiyi rəyində belə bir bəyanat da verir ki, əgər mərkəzi klinik xəstəxanada kompüter tomoqrafiyası aparılsaydı, bu xəstəliyi vaxtında aşkar etmək mümkün olardı. Ancaq nəyə görə kompüter tomoqrafiyası aparılmadı burada? Nə səbəbə? Nəyə görə aparılmadı? Və sual burdan irəli gəlir. Bu, aparıla bilərdi. Kompüter tomoqrafiyasının aparılmamasının bizə görə ehtimalı ondan ibarətdir ki, kompüter tomoqrafiyasına xərclənən ailə tərəfindən pullar müəyyən burada həyata keçirilən kiçik, primitiv müayinələrə, müalicələrə xərclənir. Bütövlükdə ailəyə bu itki ilə bərabər 22.500 manat dəyərində ziyandır. Birinci instansiya məhkəməsi bu işlə bağlı Nəsimi rayon məhkəməsi 792 manat maddi, 792 manat mənəvi olmaqla belə bir qərar çıxartdı. Sanki Azərbaycanda xüsusilə balaca bir uşağın gələcəyin siması, gələcəyin bir fərdi olacaq bir insanın, bir vətəndaşımızın dəyəri 792 manat dəyərindədir. Biz bununla bağlı Bakı Apellyasiya Məhkəməsinə müraciət etdik. Bakı Apellyasiya Məhkəməsi bu təzminatın məbləğini 6.000 manata qədər qaldırdı. Hər bir klinika 1500 manat, 1500 manat mənəvi, ümumilikdə 6.000. Bugünkü gündə bu məsələlərlə bağlı, mövcud olan cinayət işi ilə bağlı prokurorluqlara müraciət edilir. Aidiyyəti olaraq prokurorluqlara müraciət edilir. Təhkikar komissiyon ekspertiz həyata keçir. Ancaq bu yaxınlarda biz bu qədər faktın əldə edilməsinə baxmayaraq bu qədər bu işdə cinayət tərkibinin olmasına baxmayaraq biz görürük ki ekspertiza komissiyasına hal-hazırda iş üzrə rəy vermiş dırnaqarası mütəxəssisi Ceyhun Allahverdiyev şəxsən onunla görüşümüzdə suallara açıq-aşkarcasına, kobudcasına qeyri-etik yollarla yayınmağa çalışır.
hətta bizə böhtan atmağa çalışır, bizi xuliqanlıqda ittiham edir. Onun yanında təşrif buyurarkən bizi orada polislə hədələyir, qovur, suallarımıza cavab vermir. Çünki o təqsirkardır bənimdə. Və onun təqsirli olmasını sübut edən fakt məhz bu sənəddir. Səhiyyə Nazirliyindən alınmış bu sənəd bir daha sübut edir ki, ekspertiza tərəfindən verilmiş rəylər saxtadır, yalandır, cinayətkarları himayə etmək üçündür, mövcud cinayət əməlini örtbasdır etməkdən ötəri verilmiş bir rəydir. Bunu demək olar ki, ölkədə bir çox səlahiyyətli qurumlar da bilir, prokurorluq nümayəndələri də bilir ki, dövlət ekspertiza komissiyasında işləyən şəxslər ədalətə deyil, qanunların aliliyinə deyil, tibbi xidmətin Azərbaycan səhiyyəsinin inkişafına deyil, yalnız maddi maraqlara, kapitalist zümrənin imtiyazlarına, istismarçılığına, bu xalqın mənafiyinə zidd şəkildə xidmət eləməyi özlərinə borc sanırlar. Və bu, bugün açıq-aşkar göz qarşısındadır. Ekspertiza komissiyasının üzvlərinin əməlləri bir daha qeyd etdiyim kimi, Bakı Apellyasiya Məhkəməsinin çıxardığı qərarda sübuta olunur ki, onlar həqiqətən bilə-bilə yalan rəy veriblər. Bilə-bilə yalan rəy vermək nə deməkdir? Cinayət Məcəlləsinin 297-ci maddəsindən görüb aşkar məsuliyyət yaradır. Və sual olunur, niyə nəticə əsasında bu barədə məhkəmə qərardad qəbul eləmədi? Niyə? Çünki bunun bir dənə səbəbi var. Mərkəzi klinik xəstəxana, ölkə başçısı, Prezident İlham Əliyevin dayısı Cəmil Əliyev. Biz dəfələrlə bir çox instansiyalarda şahid olduq ki, bu insandan aşkar sürətlə qorxurlar. Bu insanın imtiyazlı olmasından, belə bir klinikaya sahib olmasına və əl əfsus prezidentin dayısı olduğuna görə bu günləri bax, gördüyünüz 3 yaşlı Səkinə balamız hələ bilinmir ki, bundan sonra neçə-neçə insanlar artıq ya burada şikəst olacaq ya da həyatları ilə məhz bu klinikanın qoyduğu diaqnozu şəklində vidalaşacaqlar. O yüzdən onun bu əməllərinə görə, onun bu layiqətliyinə görə Səkinə balamız bu cür ölmə məhkum edilib. Onun anası şəkər xəstəliyindən hal-hazırda əziyyət çəkir. Babası da ağır xəstəliyə tutulur. Nə yediyə bilir, nə artıq normal həyat tərzi keçirə bilir məhz bu istiraplara görə. Çünki bu uşaq ailənin yeganə ümidi idi, yeganə təsəllisi idi. Atası yenə qeyd etdiyim kimi avtonəqliyyat hadisəsi nəticəsində dünyadan köçmüşdü. Bütün bunlara baxmayaraq, hətta Cəmil bəyin özünə açıq müraciətlər olunmasına baxmayaraq, onun bu işlə bağlı verdiyi cavab yalnız bu olmuşdur. Bu da Azərbaycan vətəndaşına bir axsaqqalın bəslədiyi hörmət, göstərdiyi münasibət. Çox da dərinə getməyin. Çox da dərinə getməyin nəyi ifadə edir? Burada dərinə gedib insanı həyatdan məhrum edən sənin sahib olduğun klinikanın bir həkimidir. Mülki məcəllənin 112-ci maddəsinə əsasən tibb müəssisəsi öz işçisinin törətdiyi əmələ görə məsuliyyət daşıyır. Bu gün ancaq tibb müəssisəsi bu mərkəzi klinik xəstəxana təqsirkar olduğu həkimini bilə-bilə işdən azad eləmir. Çünki o hər gün hər nə yolla olursa olsun, istər diaqnozlar düzgün olsun, istər yanlış olsun, bu müəssisəyə maddi fayda verir. Və belə çıxır ki, bu müəssisələrdə heç bir korporativ sosial məsuliyyəti yoxdur. İnsanların sağlam olması dövlətin ali xəzinəsidir, deyirlər. Bu gün Azərbaycan səhiyyəsi ilə bağlı acınacaqlı faktlar, hər gün ortaya çıxan həkim səhvənkarlıqları, həkim səhvləri ortadadır. Bəs cəzalanan kimlərdir? Məsuliyyətə cəlb olunan kimlərdir? Bu barədə niyə düşünmürlər? Bu barədə ancaq siravi vətəndaşlar müəyyən məhdudiyyətlər altında fəaliyyət göstərən ictimai vəkillər, aktivistlər cəsarətlə öz sözünü deyə bilən insanlar mı düşünməlidir yenə də? Bizim artıq bundan daha artığına gücümüz çatmır. Biz səsimizi həmişə Səhiyyə Nazirliyinə çatdırmışıq, Səhiyyə Naziri Oktay Şirəliyevə çatdırmışıq. Səhiyyə məsələləri üzrə Milli Məclisdə məsul şəxs olan Əhriman Əmraslanova çatdırmışıq. Bugün bir pasient olaraq Azərbaycan vətəndaşının hüquqları tanınmır. Onunla bağlı olaraq
Milli Məclisdə hələ də gecikən bir qanun var. O qanun layihəsi qəbul olunmur. İcbari tipli sığorta haqqında qanun qəbul olunmur. Ancaq qondarma qanunlar qəbul olunur. Qətnamə qəbul etdikdən sonra biz növbəti müraciət hədəfi olaraq Ali Məhkəməni seçdik və bu bizim qarşımızda bizim hüququmuzu bizə təsbit edən bir mövqe idi. Biz Ali Məhkəməyə müraciət etdik. Lakin görün nə oldu? Yenə də Azərbaycan məhkəmə sistemində bir çox mövcud olan iyrənc faktlar var, qeyri-qanuni faktlar var. Ancaq bu mənim üçün bir yenilik idi. Yenilik nədən ibarət idi? Yenilik o idi ki, məhkəmə vaxtı 10:30-da göstərmə, 12-də göstərməsinə rəğmən artıq biz məhkəmə ünvanına çatmadan, hətta tez belə çatmağımıza belə baxmayaraq, biz öyrənirik ki, artıq bizim iştirakımız olmadan orada sifarişli qərar qəbul olmuş. Orada vətəndaşın mövqeyi orada öyrənilmədən, konstitusiyaya zidd bir şəkildə ədalətli məhkəmə prosesi həyata keçirilmədən Ənvər Şadiyev tərəfindən bu qətnamə qüvvəsində saxlanılır. Niyə? Niyə Azərbaycan vətəndaşı bu tip cinayətə ortaq olan imtiyaz sahiblərinin əməllərinə acizyanə şahidliyə eləməlidir? Niyə? Axı biz həmişə bəyan edirik ki, biz ədalətli ölkədə yaşayırıq. Qanunların aliliyinin qorunduğu bir ölkədə yaşayırıq. Bunları başa düşdük. Məhkəmə hüquq sistemində yenə də o ədalətsizliklər var. Ancaq vətəndaşı dinləməmək, vətəndaşı o zala buraxmamaq, onun şikayəti üzrə, onun iddiası üzrə işə baxmamaq artıq təhqiramiz bir hərəkətdir. Bu artıq qeyri-mənəvi bir hərəkətdir. Bunun hüquqi tərəfini qoruduq qırağı. Və bununla bağlı mən Azərbaycan xalqına başda bağlayanlar olmaqla müraciət edirəm. Baxın Azərbaycanda bugün səhiyyənin durumu. Baxın Azərbaycanda bugün səhiyyənin durumu ilə bu durumla bağlı yaşanan acınacaqlı ölüm faktları, insanların natamam sağlamlıq durumları ilə bağlı olan məsələlərə görə kim nəsə bir tədbir görür? Hansı səlahiyyət sahibi bir barədə tədbir görməyə təşəbbüs göstərir? Heç kim. Biz dəfələrlə şahid olmuşuq ki, Azərbaycanda Səhiyyə Nazirliyinə sertifikasiya olmayan mütəxəssislər belə, dırnaqarası mütəxəssislər Azərbaycanda həkimlik fəaliyyətində məşğul olurlar. Onu tövsiyə edərdim ki, insanlar bu barədə, məhz sizlər, məhz əziz xalqımın nümayəndələri, sizlər öz övladlarınızı belə səhlənkar həkimlərə həvalə etməyin. O həkimləri tanıyın. Onlar məsuliyyətə bugün cəlb olunmasalar belə, onlar ictimai müstəvidə bizim, biz ictimai vəkillərin, aktivistlərin fəaliyyəti nəticəsində məsuliyyətə cəlb olunur. Sizin diqqətinizə çatdırılır ki, məhz Azərbaycanda Sevinc Abdullayeva kimi səhlənkar uşaq həkimləri var. Uşaq həkimləri var. Böyük həkimləri demirəm mən burada. Hər bir uşaq hər bir ailə üçün əzizdir. Hər bir uşaq Azərbaycan gələcəyidir. Gələcəyinin, gələcək Azərbaycanın bir üzvüdür, fərdidir. Bəlkə də bir siması olacaq. Bir vəzifəli şəxsi olub, dövlət orqanlarında çalışıb, cəmiyyətimizə, xalqımıza, vətənimizə layiqincə xidmət edəcək. Ancaq bu gün Səkinə kimi uşaqların həyatı, sağlamlıqları çox təəssüf ki, təhlükədədir və bu təhlükəni aradan qaldırmaq əvəzinə Azərbaycan vətəndaşına qarşı, Azərbaycanın məzlum vətəndaşına qarşı bu cür açıq-aşkarcasına qeyri-qanuni faktlar nümayiş etdirilir, qeyri-qanuni, qeyri-mənəvi surətdə münasibətlər nümayiş etdirilir. Azərbaycan vətəndaşı hər bir dövlət orqanında demək olar ki, aşağılanır, çətin vəziyyətə salınır, süründürməçiliklərə düçar olunur. Əziz xalqım, sizlər bunları nəzərə alın, görün və sizi bu barədə mübarizəyə səsləyirəm və onun diqqətinizə çatdırıram ki, heç kim, əlaxsus Azərbaycanda, pasient olmaqdan zığortalanmayır. Bu açıq-aşkar faktdır, çünki bizlər sağlam həyat tərzi keçirmirik. Bizlər istər qida baxımından, istər həyat tərzi baxımından sağlam həyat tərzi sürmürük, çox təəssüflər olsun ki, genetikası, modifikasiya olunmuş qidalar qəbul edirik. O qidaların nəticəsidir ki, bu tip müəssisələrdən doğan problemlərlə bağlı süründürməçiliklərin, yaşanan streslərin, keçirilən bu əsəb hallarının beyində formalaşan, istənməyən o insan səhhətinə zərər vuracaq fikirlərin nəticəsidir ki, bizi sonunda bax bu tip
tibbi müəssisələrinə düçar edir. Həm 3-5 qəpik maddiyyatımızdan məhrum oluruq, həm də 99% sağlamlığımızdan, 100% isə həyatımızdan.